Kimdir Elnur'a telefon bağlantısında? Mənə məlumat edin. Şöbəsinin müdiri Ələmdar Quliyev bizimlə birbaşa bağlantıdadır. Ələmdar müəllim, salam. Salam, salam. İmişli sakinləri bizim studiyamızda qonaqdılar. Siz bu barədə məlumatlısınız. İki balamız var, 13-14 yaşında və uşaqlarımız təhsildən yayınıblar. Niyə buna göz yumulur Ələmdar müəllim? Demək, məlumat üçün bildirim ki, bir əvvəldə sizi salamlayıram. Demək, bunlar həmin iki uşaq, Pəri və Sərxandan söhbət gedir yəqin ki. Bəli, bəli. O valideynləri ilə birlikdə, demək, Cəfərli kəndindən aralıda Ağaməkli kəndi var. Bir, həmin məktəblə də ara məsafə çox uzaqdır. Həm də ki, bu ailələrin, bilirsiniz ki, özlərinin problemləri olduğuna görə bunlar uşağı özləri təhsildən yayındırır. Bizim onun təhsildən yayındırmaq problemimiz, fikrimiz yoxdur. Əksinə, biz ona kömək eləməyə hazırıq. Hətta mən keçən dəfə bildirmişəm ki, valideynlərinə, siz uşağın təhsildən yayındırılmasına yol verməyin. Mən onların maddi tərəfdən geyim ləvazimatları ilə təmin olunmasını da şəxsən öz üzərimə götürürəm. Pəri, xatirə olub mu belə bir şey? Görüş deyiblər ki, paltarların verəcəyi, kitabların verəcəyi. Bəli, Kərəm müəllimlə danışmışam mən. Olubsa, niyə razılaşmamsan? Mənə orada dedilər ki, getdim mən, buradan Murad müəllim mənə zəng elədi, mən getdim. İmişli, hə, təsir şəbəsi. Nə zaman olub? Bizim verilişə gələndən sonra mı? Hə, burada mənə zəng gəldi. Amma gələndən sonra hər kəs zəng edəcək. Mənə öncəsi maraqlıdır, Ələmdar müəllim. Biz bu hadisəni işıqlandırmamışdan öncəsi lazımdır. Səmimiyyətimə inana bilərsiniz ki, sizin görüşdən sonrasına həmin xanım İmişli rayon təhsil şöbəsinə gəlməyib. Mən sizə tam əminliklə deyirəm ki, həmin uşaqların hətta geyim məlumatının paltarını da təhsil şöbəsinin müdürü olaraq öz üzərimə götürürəm. Gəlsinlər, əgər verilməsə, ondan sonra sizlə əlaqə saxlasınlar desinlər. Bu tam səmimidir. Çünki belə imkansız uşaqlara bizim tərəfimizdən bir mənalı olaraq həmişə köməkli göstərir. Ələmdar müəllim, bu sizin insani borcunuzdur. Deyirsiniz, təşəkkür edirəm, çox sağ olun. Amma bir də vəzifə borcu var. Bu uşaqların itirdiyi illəri necə qaytaracaq? Bu uşaqlar yenidən birinci sinifə necə gedəcəklər? Necə o yazmağı, pozmağı? Hələ bir il gediblər, sonra məsafə yaranıb. Valideyn kimi siz də məsuliyyət daşıyırsınız. Bax, bu məqamlar da var. Necə qaytaracaq bu uşaqların o illərini? Hansısa dəftər kitabla mı, geyimlə mi, ləvazimatla mı? Xeyr, mən sadəcə olaraq bir məsələni bildirmək istəyirəm ki, biz təhsil işçiləri olaraq eyni zamanda onların valideynləri uşaqların təhsilə göndərilməsinə cavabdeh şəxslərdir. Əlbəttə. Bu, əgər ailədə problemlər varsa, bu uşaqları təhsildən yayındırırlarsa və bütün hallarda biz onların yanında oluruqsa, xanım, onda deyin görün, biz nə eləməliyik? Ələmdar müəllim. Ələmdar müəllim. Mən Ələmdar müəllimə demək istəyirəm. Ələmdar müəllim, bir açın Konstitusiyanın 17-ci maddəsini oxuyun. Orada yazılır ki, valideynlər uşağı saxlamağa təhsilin, ümumi təhsilin borçudur, dövlət də nəzarət edir. Siz də dövlətin bir qurumu kimi nəzarət etməliyiz. Valideyn öhdəsini atıb o uşaqları həyatını puç etməyə göz yummaz, hərəkətsizlik etmişsiniz burada. Bilirsiniz mi, mən... Sizin vəzifəniz idi. Siz necə müəyyən edirsiniz? Sizin rayonda, təhsil şöbəsinin rəhbəri, necə müəyyən edirsiniz? Bu il 6 yaşı tamam olmuş, neçə uşaq var, hansı məktəblərə gedəcək? Müəyyən edə bilirsiniz mi onu? Bu uşaqlar bir il gəliblər və sonra... Edə bilirsinizsə, bu uşaqlar da siyahın içində olmalıydı. Mən sizdən çox xahiş edirəm ki, biz, üzrəm, təsadüfi bir insanlar deyilik, uzun müddətdir bu sahədə işləyən adamlarıq və biz artıq 2022-2023-cü ilin proqnozunu da təhsil nazirinə vermişik və mən bir məsələnə bir daha qayıtmaq istəyirəm. Cavabını özünüz deyək, demək siz gələn iləyən uşaqların sonunu bilirsiniz, kim məktəbə gedəcək? Təxminən kəndlə arasındakı bir məsafə var, orada fermada məşğul olar və məsafə 30 kilometrə yaxındır. Üzr istəyirəm, onda siz mənə deyin ki, bəs məhz hansı yolla, müsulla bu uşaqları dərsə cəlb eləmək? Əgər valideyn bunu götürüb kənara gedirsə, bir 30 kilometr məktəblə məsafə yaradırsa, bütün hallarda bəs biz mi cavab deyir? Çünki sizin qurum dövlətin digər qurumlarından əlaqəli işləməlidir. Valideyn bəlkə uşağı bağlayıb zincirə, məlumatınız olmamalıdır, bu məktəbə gedəcək səbəb. Maraqlanmırsa, bu uşaq ardadır.
Bağlayıbsa valideyn qoymur, sizi polisdən dəstək almalısınız. Yani, İcra hakimiyyətin qayımlıq şöbəsindən dəstək almalısınız. Biz problemi işıqlandırdıq. Bəs bu olmaz axı belə. Bugünə kimi bunu Ələmdar müəllim siz də yəqin ki razılaşacaqsınız, bilirsinizmi? Hər kəsin səhv etmə kimi ehtimalı var, amma bu təhsildə olmamalıdır. Burada bir boşluğa yol verilib. İnanın onlar bizim dövlətin xalqı. Sadəcə bundan sonrası artıq sizə əmanət. Biz də gəlib çəkəcəyik də məktəbdə, baxacaq da verilən sözlərə nə qədər əməl olunur deyə. Təşəkkür edirəm. İnşallah. Mən bu tam məsuliyyətimlə deyirəm ki, ucqar bir kənddə məktəbə gedən bir uşaq üçün. Ələmdar müəllim sağollaşmaq istəyir, söz deyəcək. Buyurun Ələmdar müəllim. Kənddən məktəb aralı idi. Eşidirəm Ələmdar müəllim. Mən yenə də deyirəm. Bu valideynlər, üzrəm, bunların arasında valideynlər arasında olan konflikt, münaqişə, ailə münaqişəsi, nəticə etibarilə bu uşaqların taleyindən çox ciddi şəkildə təsir göstərir. Bunları üzrəm, məsafəcə uzaq bir yerə aparırlar. Bunlar, buna görə də bunlar bu problemi yaşayırlar. Mən bir mənalı olaraq bir daha söz verirəm ki, bütün hallarda onların geyim dəstindən də təmin olunması özlərimə götürürəm, ancaq bir şərtlə ki, bizə onlar kömək eləsinlər ki, biz uşaqların normal tədris prosesi ilə təmin edə bilək. Əgər onlar həqiqətən də yenə gedib hansısa üzrlüsdən termada qalacaqlarsa və uşaqlarını bizim yanımıza buraxmayacaqlarsa, mən çox xahiş edirəm. Ələmdar müəllim, mən yenə bir dəqiqə, mən çox xahiş edirəm. İnsan kimi yenə deyirəm, insani borcunuzu yerinə yetirirsiniz, çox sağ olun. Amma burada kimsə şərtlə danışa bilməz, nə mən, nə siz bir şərtlə. Gələcək əlbəttə evladı da istəyəcək də, istəsə də, istəməsə də təhsilə cəlb olunmalıdır. Təhsil məcburidir. Öz başına deyil ki, onda hər duran yerindən deyər ki, mən oxumaq istəmirəm. Bizə gələcək lazımdır, bizə savadlı kadrlar lazımdır. Bunun üçün də birbaşa məsul olan şəxs sizsiniz. Və mən deyirəm, bəli, bugünə kimi boşluğa yol verilib, inşallah bundan sonra verilməz. Uşaqlar sizə əmanət, biz də gəlib inşallah işıqlandırarıq onları part arxasında. Təşəkkür edirəm.